İqtisadçı ekspert Qubad İbadoğlu Facebook profilindən maraqlı informasiya paylaşıb. İbadoğlu qiyməti 650 min manat olan Mercedes Brabus'un kimə məxsus olması barədə sual ünvanlayıb. O bildirib, 10A665 nömrə nişanına görə bu xidməti avtomobil Azərbaycan Respublikasının icra hakimiyyətinə məxsusdur və 10 seriyasına görə Bakıda dövlət qeydiyyatından keçib. Onu da əlavə edim ki, avtomobilin zavod qiyməti 650 min manatdır. Bu avtomobilin yalnız fabrik satış qiymətini ödəmək üçün hazırki məzənnə və orta aylık əmək haqqı ilə ən azı 103 il, minimum əmək haqqı ilə isə 416 il işləmək lazımdır. Yeri gəlmişkən onu da qeyd edim ki, istismar müddəti 1 ildən az olmayan belə avtomobilin gömrük rəsmiləşdirilməsi üçün büdcəyə 287 min manat, aksiz və əlavə dəyər vergisi də daxil olmaqla gömrük rüsumu ödənməlidir. Görəsən bu maşın idxal zamanı büdcəyə ödəniş olubmu və yaxud da bu maşın hazırda kimə məxsusdur?